Salam dəyərli tələbələr, hər vaxtınız xeyir olsun. Növbəti bir canlı yayımda sizlərləm. Az sonra canlı yayımımız başlayacaq. Bir iki dəqiqə sonra, hər kəs gələndən sonra canlı yayımı başlayacaq. Artıq bugün mart ayının 29-udur. İmtahana təxminən bir aydan da biraz az vaxt qalıb, bir gün az vaxt qalıb. Odur ki, bu canlı yayımları izləməyi unutmayın, qaçırmayın. Sizlərə çox faydalı məlumatları paylaşacağım. Səsdə və yaxud görüntüdə hər hansısa bir problem varsa şərh hissəsinə yaza bilərsiniz. Canlı yayım başlayana qədər öz suallarınızı verə bilərsiniz. Mən də paylaşım, daha sonra başlayaq. Sizdən gələn sualları oxuyum. Sonra isə başlayırıq. Görək kimlərin sualı var. Salam hər kəsə, bir daha axşamınız xeyir. Deməli, ixtisas seçimi hansı ayda olur? Aprel ayının 28-ci imtahan olacağı üçün yəqin ki 6 ay, 6 həftə ərzində sizin esse nəticələriniz yoxlanılacaq. Təxminən ixtisas seçimi də iyun ayının 15-i və yaxud iyun ayının sonlarında başlaya bilər. Keçən il daha gec başlamışdı biraz, iyul ayında başlamışdı. Təxminən 6-sı, 7-si falan başlamışdı iyul ayında. Bu il isə bir baza tez başlaya bilər. Kodlaşmada karandaşdan və ya yazıb pozan qələmdən istifadə etmək olar. Onlar HP qalınlığında olan karandaşdan istifadə edib, daha sonra
kodlaşdıra bilərsiniz. Sonra da səhv olarsa silmək mümkündür. Qələmlə də olar, elə də olar. Yenə də ən çox sual yəqin ki, ballarla bağlı gələcək. Yenə deyirəm, ballarla bağlı bir şey demək hələ ki erkəndir. İkinci imtahanın nəticəsi çıxandan sonra daha yaxşı bir şeylər demək olacaq. Hə, yer gəlmişkən, bugün nəyə baxacağıq? Artıq onları da deyim sizə, canlı yayıma qoşulanlar bilsin. Bugün Dövlət İmtahan Mərkəzinin 2024-cü ildə deməli, model sualları təqdim etmişdi. Həmin model sualların izahına baxacağıq. Bir xeyli çətin və öyrədici suallar var. Odur ki, mütləq sizlər də izləyin. Mümkün qədər də sürətli və aydın izah etməyə çalışacağım. Odur ki, başlayaq suallara. Sizlər də cavabları qeyd edərsiniz. Və başladıq. Birinci sual. Alqoritmin aşağıdakı fraqmentinin yerinə yetirilməsindən sonra S dəyişəninin qiymətini tapın. Deməli, burada A-nın qiyməti 3 verilib, B-nin qiyməti 7. Əgər bu şərt doğru olarsa, bax, bura yazılandan hərəkət eləyəcəyik. Elə bilin ki, bu H qoludur. Alqoritmlər mövzusunu yəqin ki, bilirsiniz. Əks halda bu şərt doğru olmazsa, bax, bura verilmiş şərt doğru olmazsa, onda aşağıdakı ilə hərəkət eləyəcəyik. Gəlin, indi biz şərtimizi yoxlayaq. A-nın qiyməti burada 3-dür, B-nin qiyməti isə 7-dir. Təbii ki, 7 3-dən böyükdür. Yəni doğrudur. Şərt ödəndi, doğrudur. O zaman bax buradakı ilə hərəkət edəcəyik. A-nın qiymətinin yerinə 3, üzərinə gəlirik B-nin qiymətinin yerinə 7, vururuq 3-ə. Yəni 3-dən 7 10, 3-ə vuranda da eləyir 30. D-nin qiyməti oldu 30. Və bu D-nin qiyməti var 30-u. İndi nöqtə virgüldən sonra görürsüz bir dənə də əməliyyat verib. D-nin qiymətinə qoyuram burada 30 çıxılsın. A-nın qiymətinin yeri Yəni qiyməti A-nın 3-dür, B-nin də qiyməti 7-dir. 3-ü də vururuq 7-yə. O zaman 30-dan çıxırıq 21-i. 30-dan 21-i çıxanda nə qədər verir? 9-u verir. O da ki, düzgün cavabımız C variantı olmuş olur. Oldu. Bir də deyirəm, üstündən keçirəm. Əgər şərt ödənərsə, biz burayla gedirdik. Ödənməzsə isə aşağıdakı ilə, baxın buradan, qırmızı rənglə göstərim, burayla hərəkət etməliydi. Oldu. Şərt ödəndi deyə, əlbəttə biz birinci ilə getdik və beləliklə qiyməti də tapmış olduq. Alqoritmdən belə bir sual, model sualı təqdim olunmuşdu. Növbəti gəlir texniki təminat. Görək, bu təkliflərdən hansılar doğrudur? Birincidə yazılıb ki, ikinci nəsil komputerlər tranzistorlar əsasında qurulmuşdu. Bəli, ikinci nəslin element bazası tranzistor, diodlar və yarımkeçiricilərdir. Ona görə birinci fikri doğru kimi qəbul edəcəyik. Oldu. İkinci bənddə deyir ki, birinci nəsil komputerlər əsasən mətn informasiyanın emalı üçün istifadə olunurdu. Xeyr, mətn tipli yox, ədədi tipli informasiyanın emalı üçün istifadə olunurdu. Yəni bu yanlışdır. Üçdə deyir, komputerin mərkəzi hissəsi ilə periferiya hissəsini mikroprosessor əlaqələndirir, sistem interfeysi əlaqələndirir. Yəni bu da yanlışdır. Üçü də biz silirik. Müasir komputerlər Neyman arxitekturası əsasında qurulmuşdur. Bunlar doğrudur. Yəni 1 ilə 4 hələ ki düzdür. Üçüncü nəsil komputerlərdə ilk dəfə əməliyyat sistemlərindən istifadə olunmuşdu. Tamam, bu da doğrudur. Bunu da götürəcəyik. Və dördüncü nəsil, deməli, komputerlər böyük inteqral sxemlər əsasında qurulmuşdu. Bu da doğrudur. O zaman cavab olacaq 1, hətta 7-ci də var. Xarici yaddaş qurğuları komputerin mərkəzi hissəsinə aiddir, yanlışdır. Xarici yaddaş qurğuları komputerin periferiya hissəsinə aid idi. Periferiya. Demək 7-ci bəndi də silirik. Qaldı bizdə nələr? 1, 4, 5, 6. Belə bir variant da B variantında var. Oldu. Ona görə cavab olur məhz B variantı. Bunu bildik. Bəs yaxşı, belə bir sual verim. Görək, bunu bu sualı kim tapacaq? Sual belə olsun. İlk dəfə alqoritmik dillərdən istifadə neçənci nəsildən oldu? İlk dəfə alqoritmik dillərdən istifadə neçənci nəsildən oldu. Saniyə. Tamam, mən də özümü gördüm. Aha, davam eləyə bilər indi. Siz də sualın cavablarını yazarsınız ora. Mən də oxuyasın. Növbəti 23-cü sual deyir, doğru mülahizələri seçsin. Yenə də texniki təminata aid bir sualdır. Əməli yaddaşın tutumu baytlarla ölçülür. Yəni informasiyanın yaddaş ölçüləri vahidləri ki var, onlarla ölçülür. Yəni bu bayt da ola bilər, gigabayt da ola bilər və s. Yəni yanlış deyil. Əməli yaddaşın tutumu baytlarla ölçülə bilir. Düzgün cavab ona görə 1-dir. Götürdük 1-i.
Əməli yaddaş icra olunan proqramların saxlanması üçündür. Bəli, ikinci də doğrudur. Burada yanlış bir şey yoxdur. Xarici yaddaşın işləmə sürəti yüksək, tutumu isə nisbətən kiçik olur. Baxın, bu daxili yaddaşa aiddir. Daxili yaddaşın işləməsi sürəti yüksək olur, işləmə sürəti tutumu kiçik olur. Yəni burada xarici yaddaş yazıb yanlışdır. Əksinə xarici yaddaşların belə deyək, işləmə sürəti zəif, tutumu yüksək olur. Ona görə 3 yanlışdır. Burada elə bir sürəti yüksək, sürəti az olmalı idi, tutumu isə çox olmalı idi. Funksional baxımından deməli yaddaş 3 hissəyə bölünür. Daxili, ondan sonra xarici və burada bir də qeyd eləyibdir, deməli sistem. İndi əlbəttə ki, burada da yanlışlıq var. Əsas olaraq daxili və xarici yaddaş olmaqla 2 yerə bölünür. Yəni sistem yaddaşı deyilən bir yaddaş yoxdur. Ona görə 4 nömrə əldə edirik. Xarici yaddaş enerjidən asılı olmayan daşıyıcılarda qurulur. Bəli, xarici yaddaş həqiqətən də enerjidən asılı deyil. Yəni biz kompüteri söndürürük, gedirik işimizə, ondan sonra gedirik universitetə falan. Orada məlumat silinmir ki, harda saxlanılır bəs? Xarici yaddaş qurğusunda saxlanılır ki, fayllarımız və yaxud digər proqramlar əsas bütün, yəni kompüterin yaddaşında nə varsa, hamısı xarici yaddaşda saxlanılır və o enerjidən asılı deyil. Deməli 1 2 5 sualın düzgün cavabı olmuş olacaq. Bəli, sizlərdən gələnləri də oxudum. 2 yazmışsınız hər biriniz, doğrudur. İkinci nəsildən etibarən artıq alqoritmik dillərdən istifadəyə başlanıldı. Keçdiyi bir növbət sualımıza. 24. Bak, kompüter qrafikasına aid bir uyğunlaşdırma sualıdır. Deyir, Paint-də yaradılan faylların genişlənməsi, Corel Draw-da və PowerPoint-də yaradılan faylların genişlənməsi. Yəni, indi bunu əlbəttə ki, çox rahatlıqla həll etmək olar. Baxmayaraq ki, model sualdır, amma modellərdə çətin suallar olur. Bu, çox da çətin deyil. Paint-də yaradılan faylın genişlənməsi BMP-dir, bitmap, bitlər xəritəsi. Ona görə uyğunlaşdırırıq 1-ə yeni, belə yazım. Corel Draw-da yaradılan faylların genişlənməsi CDR-dir, elə adına uyğun CDR. Və PowerPoint-də yaradılan faylların genişlənməsi də PPT, PPTX, POTX və yaxud da PPM, PPS bu formada olur. O zaman uyğunlaşdırmanı eləyək. 1-ə Y, 1-ə Y isə 3 dənə variant getdi. 2-yə B, 3-ə də deməli D. Düzgün cavab D variantıdır. PSD Photoshop-da yaradılan faylların genişlənməsidir. Doc isə Word-də yaradılan faylların genişlənməsidir. Yəni bunları heç nəyə uyğunlaşdıra bilmədik. Ona görə bunları silmiş olarıq. Oldu. Yaxşı, yenə sizə belə bir sual. Mümkün qədər istəyirəm ki, sizlərdən də cavabları alım. Yəni hər dəfə bir sual verdikcə, izah elədikcə sizə də bir sual verim. Siz deyin, PowerPoint-dən nümayiş faili kimi yadda saxlanılanların genişlənməsi necə olur? Yəni nümayiş faili yaddaşda hansı genişlənmə ilə saxlanılır? Mən isə 25-ci sualı həll edirəm. Uyğunluğu müəyyən edin. İnternetdə faylların bir kompüterdən digərinə ötürülməsi. Əlbəttə ki, yəqin ki, bunlar deməli bizdən soruşur internet xidmətlərinin adım, yoxsa protokollar mı? Baxaq görək, hansını soruşsa onu deyəcəyik. Ha, protokolların adıdır, lap yaxşı. Deməli, protokolları uyğunlaşdırmalıyıq. O zaman internetdə fayılların bir kompüterdən digər kompüterə ötürülməsi FTP xidməti və FTP protokolu vasitəsiyləndir. Fayl transfer protokol. Elektron postla məlumatların ötürülməsi bu SMTP protokoludur, ötürülməsi. Və bir də üçüncüyə baxaq, görək orada nə deyir? Burada da deyir ki, poç serverinin qutusunda saxlanan elektron məktubların alınması, bu da POP3 protokoludur. O zaman belə eləyək, biz birincidə FTP-ni götürmüşdük, 1-ə B. Ondan sonra ikincidə deyirdi ki, ötürülməsi elektron məktubların bu SMTP idi, 2-yə uyğundur Y. POP3 də 3-ə uyğundur məlumatların alınması, server qutusunda saxlanılan elektron məlumatların alınması. Bəli, sualın düzgün cavabı olacaq deməli 1-ə B, 2-yə Y və 3-ə S. Bu da S variantında elə doğru olaraq göstərilib. 1-ə B, 2-yə Y, 3-ə D, S. Doğrudur, sizlərdən gələn şərhləri də oxuyuram. Bəli, bilməyənlər də öyrənsin. Yoldaşlarınız baxın, yazır. Nümayiş faili kimi yadda saxlanılan genişlənməsi PPSX olur. PPSX oldu. 26-cı sual. Deyir, ekranın zəruri fraqmentlərinin şəklini çəkib götürmək üçün hansı proqramdan istifadə edir? Yəqin ki, kompüterlə az çox məşğul olmuşsunuzsa bir-iki dəfə. Hardansa bir skrini, tutaq ki, deyirəm, pəncərənin müəyyən bir hissəsini kəsib götürmüşsünüz. Və biz bunu adətən Snipping Tool proqramı ilə eləyirik. Çünki Snipping Tool əməliyyat sisteminin üzərində gələn standart proqramlardan biridir. Yəni, heç bir proqram yükləmədən, tutaq ki, deyirəm, baxın, ekranın bu hissəsini... Ekranın, məsələn, bu sualı kəsib götürmək istəyirəm. Bu hissəsini kəsib, rahatlıqla götürüb kompüterin yaddaşında fərqli formatlarda saxlaya bilər. Yəni, şəkil kimi, təsvir kimi, qrafik təsvir kimi yadda saxlamaq olar. Seyvəsə daxil olsaq, baxın, burada PNG, JPG, GIF, HD, MHT genişlənməsi ilə saxlamaq olur.
Yaxşısa başqa bir sual verəcəm. Əslində bu çox da çətin sual deyildi. Məncə bunu hər kəs bilirdi. Belə bir sual verəcəm sizlərə. Bax, bayaqların adını çəkdim. Əməliyyat sisteminin standart proqramları. Sual budur ki, standart proqramlar Windows əməliyyat sistemində hansı qovluqda saxlanılır? Standart proqramlar. Bir də ikinci sual da var. Nömrəliyib göndərərsiz cavabları. 1 nöqtə, 2 nöqtə qeyd eləyərsiz. Deməli, birinci sual odur ki, standart proqramlar hardadır? İkinci isə utilitlər, yəni servis proqramlarına aid olan utilitlərin siyahısına mən hansı qovluqdan baxa bilərəm Windows'da? Görək, Windows'dan olan bu maraqlı və belə deyək, bir dəfə qəbul imtahanına düşmüş sualı kimlər tapacaq? Gəldi 27-ci suala. Deyir, aşağıdakı əmr və kateqoriyalardan hansı, deməli, fayl tabına aiddir? Fayl tabına aiddir. Deməli, burada yazılanlardan exit aid deyil. Yəni, fayl menyusunu indi sizlərə göstərəcəm, özünüz də görərsiniz. Exit deyilən bir əmr yoxdur. Yəni, bunu biz silirik. Home deyilən bir əmr var, yəni və yaxud da bölmə var. Əmr kateqoriya görürsünüz, ayırmır da, yəni əmr kateqoriya hansı deyil, ikisi bir yerdə deyil. Home-da home var, bəli, indi görəcəksiniz. Paste home tabındadır, bu yoxdur, üçü silirik. Recent, recent deyilən bir bölmədə xüsusi əmr kateqoriya yoxdur, belə başlıq var. Ona görə biz buna götürməyəcəyik, bu da lazım deyil bizlərə. Account var, göstərəcəm sizlərə. Feedback də var, bir də export var, yəni xaric etmək var. Odur ki, cavab olacaq 2, 5, 6 və 8. Mən sizə heç olmasa fayl menyusu və ya fayl tabu barəsində bu dediklərini göstərim. Sizlər də görün, göz yaddaşınıza da yazılsın. Göz yaddaşınıza da yazılsın. Baxın, söhbət buradan gedir. Fikir verin, home var, ondan sonra account var, feedback var. Həmçinin biz faylin üzərinə, hər hansısa bir faylin üzərinə daxil olsaq, məsələn bu formada daxil olsaq, burada artıq export da gəlib çıxacaq oldu. Bir dənə burada diqqətli olun, sol tərəfdə əmr kateqoriyalar düzdür, burada recent yoxdur. Recent sadəcə bu home və yaxud new əmr kateqoriyasının içərisində bir bölmə kimi var. Görürsünüz, bu hissədə bir bölmə kimi var. Amma hə, əmr kateqoriya kimi biz recenti bu tərəfdə görmürük. Yəni diqqətli olun, əslində biraz çaşdırıcı sualdır. Yəni əksər tələbələr biraz tərəddüd eləyə bilər bu sualda. Deyəsən bu suala, verdiyim bayaqcı suala çox da belə deyək, aktiv doğru cavablar gəlmədi, ümumiyyətlə cavablar gəlmədi. Bir nəfər deyəsən yazıb aksesuarlar, iki nəfər səhv eləmirəmsə Windows aksesuarlar yazıb. Yəqin ki standart proqramları yazıblar. İndi baxın, yox, əgər bilmirsinizsə eybi yox, bilmək problem deyil. Öyrənin, mən deyirəm sizlərə. Standart proqramlardan söhbət gedirsə, bu Windows aksesuarlar qovluğundadır. Düzgün deyir yoldaşlarınız. Baxın, bunlar hansılar idi? Notepad, Paint və yaxud da Snipping Tool, Steps Recorder, səs yazan proqram. Bunlar standart proqramlardır. Əməliyyat sisteminin üstündə gəlir və Windows aksesuarlar qovluğundadır. Oldu. Bir də ikinci sualım buydu ki, utilitlərin yerləşdiyi qovluq. Çünki bu utilitlərin harada yerləşməsi qəbul imtahanına bir dəfə düşüb. Oldu. Ona görə bunun da cavabı olacaq. Deməli, Windows Administrative Tools adlanan deməli, qovluğumuzda. Fikir verin, əməliyyat sisteminin utilitləri, servis proqramları, bax bu hissələrdə hamısı var. Məsələn, ən məşhurlarından Disk Cleanup, Defragment and Optimize və yaxud da Task Scheduler. Bunların hamısı bax bu hissədə var, Windows Backup. Odur ki, bunu da öyrəndik, gəldik 28-ci suala. Şəbəkədə informasiya ötürülmə sürətinin bazı ölçü vahidlərinə aid olmayanları seçin. Yəni, internetdə məlumatları ötürərkən belə bir düsturumuz var idi. Bod bərabərdir, daha doğrusu BPS bərabərdir, bod vurulsun, bit bərabərdir BPS. Yəni, belə deyək, düsturu yazın, BPS bərabərdir, bod vurulsun, bit. İnformasiyanın ötürülmə sürəti saniyədədir. İndi bax, bod şəbəkənin ötürülmə sürətinin bazı ölçü vahididir. Ona görə biri siləcəm. BPS də ona aiddir, bunu da siləcəm. Və bir də bit saniyə də aiddir. İnformasiyanın tutumunun göstəricisidir. Bir saniyə ərzində nə qədər informasiya, neçə bit ötürülə bilir məlumat. Bunlar şəbəkədə informasiyanın ötürülmə sürətinin ölçü vahidləridir. Amma bayt artıq informasiyanın yaddaş tutumunun vahididir. Hertz əsasən səsin hesablanması zamanı istifadə olunur, səsin keyfiyyətini xarakterizə edir. Piksel isə əlbəttə ki, qrafik təsvirdə olan ekran nöqtələrinin və ya qrafik təsvirin pikselləri nöqtələrinin sayı. Piksel həm də raster qrafikasının əsas minimal obyektidir. Deməli, 3-5-6 şəbəkədə şəbəkəyə ümumiyyətlə aiddir. O zaman aid olmayanlar olur məhz A variantı. Yəni, bu suala da məncə cavab tapmaq olardı, çox çətin sual deyil idi. Bax, bunu da öyrənmiş oldunuz.
Gəldi 29-a. 29-u mən yox, sizlər deyəcəksiniz. Ümumiyyətlə bundan sonra 2 sualımız var. 2 sual da istəyirəm sizlərdən cavab alım. Sonra isə mən cavab verim. Görək kimlər dəqiq tapacaq bunları. 29 məncə çox tələbəmiz tapacaq. 30-da bir balaca amma tərəddüd edirəm. Çünki klasterlə olan sualları çox vaxt tələbələr bir balaca yanlış cavablayırlar. Deməli Cortana süni intellektə əsaslanan, bəli, virtual köməkçidir. Səsli virtual köməkçidir. Cortana süni intellektə əsaslanan səsli virtual köməkçi, eynən iPhone-larda olan Siri kimi. D variantı sualın düzgün cavabıdır. Həm də biz Cortana'ya buradan da baxa bilərik. Baxın Cortana yazdıqda onun piktoqramı çıxır. Bunun üzərinə vurduqda aça bilərik. Təbii ki, bunun üçün Windows-da belə deyək hesabımız olmalıdır. Həmçinin Cortana həm də harada yerləşə bilir? Cortana həm də taskbar üzərində yerləşə bilir. Odur ki, buradan Cortana düyməsini aktivləşdirsək, bax dairə formasında gəldi düşdü. Taktı Cortana. Cortana ilə danış üzərinə vurduqda yenə də həmin o interfeys proqram açılmış olacaq. Yəni bu sualı bəli, rahat sualı idi, D variantı. Növbəti sualı isə 30-cu sualdır. Baxın, deyir, klasterin ölçüsü 4 kilobayt olarsa, hər biri 512 bayt həcmə malik 8 fayl saxlamaq üçün neçə klaster ayrılar? Deməli, tələbələr nə edir? Deyir ki, ay müəllim, 4 kilobayt, 4 vurulsun 1024 baytdır. Yəni, 4096 baytdır. Klaster oldu. Bu fayllarda 8 dənədir, 512-də hərəsinin ölçüsüdür. 512-ni vururlar 8-ə, deyirlər 4096 bayt və 4096 bayt klasterdirsə ilə bu qədər məlumatı da bir dənə klasterə yerləşdirmək olar. Yəni, belə. Bir dənə klaster 4096-dır, deyir məlumatların da hamısı nəcmi 4096-dır, elə bizə bir dənə klaster lazım olacaq. Əlbəttə, nəyi yanlış edirlər? Sualın cavabını 8 tapanlar bilir ki, yoldaşlar nəyi yanlış edir. Biz qeyd eləmişik ki, bir klasterə ancaq bir faylin hissəsi yazıla bilər. Yəni, bu klasterin ölçüsü 4 kilobayt deyir, bu bir klasterdir də düzdür, 4096 baytdır. 512 bayt malik bir dənə fayl yazmaq olar oldu. Tutaq ki, deyirəm, bu hissəsi də olacaq klasterin. Geridə qalan hissəsini heç nə yaza bilməyəcəyik. Yəni, növbəti klasterdə ayrılacaq növbəti fayl üçün. Yenə də 4096, 512 bayt bura qədər yerləşəcək, qalanı boş qalacaq. Onda demək ki, 8 fayli saxlamaq üçün elə 8 dənə bu formada klaster lazımdır bizə. Yəni, bir klasterə ancaq bir faylin hissələri yerləşdirə bilər. 8 klaster sualın düzgün cavabı olmuş olacaq. Bax, bundan maraqlı bir sual çıxartmaq olardı. Sən demək olardı ki, ən axırda nə qədər sahədə məlumat yerləşdirilməyəcək. Yəni, düşünün bir dənə, bax, burada 512 yerləşdirilir, elə bir 4096-dan 512 çıxacaqdı. 8 dənə failin ərəsində 4096 çıxılsın, 512 qədər boş yer qalmış olacaqdı. Onlara məlumat yazıla bilmir axı. Baxın, bu hissələrə, boş yerlərə məlumat yazıla bilmir. Əla, bunu da öyrəndik. 30-da deməli oldu cavab B variantı. Baxın, yoldaşlarınızdan da C variantı yazanlar olur. 2 nəfər ən azından gördüm 30-cu sualda C variantı. Yenə deyirəm, yaddan çıxartmayın. Qaydamız nədir? Bir klasterə ancaq bir faylın hissəsi yazıla bilər. Bir faylın hissəsi yazıla bilər və ya bir fayl yazıla bilər oldu. Yəni, bir klasterə boş qalsa da ikinci bir faylın hissəsi yazıla bilməz. Gəldi növbəti 31-ci suala. Mətnin səslə ucadan oxunması və oxunan hər bir sözün vurğulanması hansı lent tabi ilə həyata keçirilir? Əslində, burada iki cavab doğru olardı, amma o cavablardan birini görürəm mən. Deməli, burada review tabından istifadə edirik biz. Orada read aloud deyilən bir əmrimiz var. Read aloud. Ucadan oxuyan, yəni səsli formada oxuyan. Bir də view tabından da bunu həyata keçirmək olardı. Immersive read-ə deyilən bir əmr var. C variantı sualın düzgün cavabıdır və mən sizə bunu əlbəttə ki, Word proqramında göstərəcəm. Word-ə daxil olaq. Review tabına daxil olsaq, bax, burada belə bir əmrimiz var. Read aloud. Alt, Control, Space düyməsi vasitəsi iləndir. Üzərinə vuranda mətn oxunmağa başlayacaq. Deməli, mən bir dənə mətn açım. İngilis dilində mətn açsaq daha gözəl olar. Sən belə bir mətn açaq. Kursoru qoyaq bura, deyək ki, buradan oxusun. We all know carrots are good for our eyesight. A new study says grapes are also good for our eyes.
National Yəni ortalamasını biraz tutuzdurabilmesem deyib yox əsas bildiriz ki buradan oxunur. Həm də bunu view tabından etmək olar. Immersive Reader əmrinin üzərinə vuraraq artıq burada bir neçə fərqliliklər eləyə bilərik. Məsələn, səhifənin rəngini belə eləyə bilərik və başlasın oxumağa. We all know carrots. A new study says grapes are also good for our eye. Yəni istənilən effekti verməsi də hər halda ona bənzər bir şey oldu. Demək düzgün cavab oldu. Sualın cavabı məhz review tabı. Yəni C variantı olmuş olar. 31-ci sualın izahı ilə də yekunlaşdırdıq. Yəni başa çatdı o sualın izahı. Neçə sual? Hazırda 11 sual izah eləmişik. Hələ 14 sual qalıb. Sadəcə 14 sual belə deyək, biraz da çətinləşdiriblər axıra yaxın olan suallar. İndi bu suala baxaq görək burada nə deyir. Kifayət qədər maraqlı sualdır. Deyir birinci abzas Q, W yazılıb. İkinci abzasda Y, R yazılıb. Ondan sonra ne inirik? Ondan sonra isə üçüncü abzasda da T, Y yazılıb. Və deyir aşağıdakı əməliyyatlardan sonra ilkin olaraq Q, W, E, R, T, Y kimi işarələnmiş abzaslar hansı sırayla düzülmüş olacaq? Gəlin bunu bir şifahi yazmağa çalışaq. Sonra da Word proqramında göstərək. Birinci abzas seçilir, yəni Q, V olan seçildi. Baxın, belə nöqtələr qoyuram ki, bunu seçdik. Ctrl-C düyməsi basıldı. Yəni mübadilə buferinin onun kopyasını göndərdik. İkinci abzasın sonuna gətirilir. Yəni bax bu hissəyə gətirilir. Fikir verin o hissəyə. O hissədən sonra nə deyir? Deyir ki, ardıcıl olaraq Ctrl-V düyməsi, Ctrl aşağı və Ctrl-V düyməsi basılır. Onda belə eləyək. Yəni bura yazacağam QV. Əgər ikinci abzasın sonudur, sonda YR qalsın, YR qalsın. Ctrl-V düymələrini bassaq, o zaman belə olacaq. Deməli, bura gələcək yenidən Q, W və ən aşağıda da qalacaq T, Y. Ondan sonra nə deyilir? Deyir, sonuncu abzas seçilir, yəni buradakı T, Y seçilir. Ctrl X-a vurulur. Ctrl X-a vuranda onda bunu mən silmiş olacam. Yəni bunu sildim. Oldu. Hazırda Ctrl X-dan kəsilib. Və bundan sonra deyir ki, birinci abzasın sonuna gətirilir. Birinci abzasın sonu, yəni bu hissəyə gətirildi. Ondan sonra deyir ki, Ctrl V düyməsi basıldı. Təxminən onda fraqment belə olacaq. Q, W. Bura gətirilibsə yerləşdiriləcək T, Y, sonra yerləşdirəcək Y, R, sonra da Q, W olmuş olacaq. Yəni, baxıq görə belə bir variant varmı? Yəqin ki, yanlışlıq eləməliyik. Belə bir variant hələ ki, Y variantında görürəm mən. Yəni, fikir verin, Y variantında bizim istədiyimiz cavab var. Sadəcə burada birinci abzasın sonuna gətirilir, ondan sonra isə deməli nə deyir? Birinci abzasın sonuna gətirilir və ardıcıl olaraq kontrol yuxarı. Kontrol yuxarını vuranda əslində burada belə bir şey baş verəcək. Bu T, Y var. Ha. Kontrol yuxarını vuranda bunun qabağına gələcək. Yəni bu hissəyə gələcək. Ona görə T, Y burada olsa daha düzgün olar. Yəni həmin o hissədə versək. Yuxarıda T, Y, Q, V, ondan sonra Y, R, aşağıda da Q, W olmuş olacaq. Yəni bu sonuncu hissədə kontrol yuxarı basmaq demək. Yəni kursor burada olanda kursoru gətirir bunun əvvəlinə. Ondan sonra da T, Y bunun əvvəlinə düşəcək. İndi bu Word-də də göstərəcəm mən. Örtdə də göstərəcəm. Əslində bundan bir sual salmaqları pis olmazdı. Daha belə deyək, sadə sual sala bilərdilər. Denəm. Buna aid, amma biraz sadəsi. Bu bir bazı imtihan üçün təbii ki, yorucu sual ola bilər. Deməli, Y, R və T, Y. Bax, bu vəziyyətdədir. İndi dediklərin əməliyyatları eləyəcəyik. Birinci abzası seçib, Ctrl-C eləyək. Bax, birinci abzası seçdim, kopya əmrini vurdum. Bu bir. Ondan sonra ikinci abzasın sonuna gətirilir və ardıcıl olaraq kontrol aşağı və kontrol V düyməsi vurulur. İkinci abzasın nə deyir? İkinci abzasın sonuna gətirilir və kontrol aşağı kontrol V. İkinci abzasın sonuna gətirdim, kontrol aşağını vurdum və indi kontrol V eləyirəm. Gördüyünüz kimi eynən mən yazdığım kimidir. Üçüncü əməliyyatda isə nə edirik? Sonuncu abzası seçib kontrol X vururuq. Baxın, dediyim kimi seçdim bunu, kontrol X vurdum. Ondan sonra nə edirik? Birinci abzasın sonuna gətirilir. Kontrol yuxarı və kontrol V düyməsi basılır. Birinci abzasın sonuna gətdim, kontrol V-ni vurdum, daha doğrusu kontrol yuxarını vurdum, sonra kontrol V edirəm. Eynən mənim dediyim kimi T, Y, Q, W, Y, R, Q, W olmuş olacaq. Yəni düzgün cavabımız da burada B variantı olmuş oldu. Bax belə. Daha maraqlı suallardan biri idi. Belə, görüm sizlərdən gələn suallar varmı? Bir balaca oxuyum, sonra növbəti sualları keçin.
Bu nəyin izahıdır? Bu, dimin 2024-cü il model suallarının izahıdır. Da belə növbəti sualla keçid ala bilərik. Uyğunluğu müəyyən edin. Sənədə mətn qutusu əlavə etmək, sənədə piktoqram əlavə etmək, sənədə internetdən video əlavə etmək. Piktoqramları uyğunlaşdırmalıyıq. O zaman belədir. Mətn qutusu əlavə etmək deyirsə, bax bu buradakı yazılan text box əmrinin gördüyünüz kimi piktoqramıdır. O zaman birinciyə uyğundur C variantı. Qeyd eləyəcəm. Birinciyə uyğundur C variantı. Sənədə piktoqram əlavə etmək, icons əmrinin, yəni piktoqram əmrinin, bax buradakı görüntüsü var, uyğundur, Y variantı bura. Sənədə internetdən video əlavə etmək üçün isə link əmri var, baxın buradakı əmrdir. O zaman uyğunlaşdıracağıq D-ni də bu hissəyə. Sualın düzgün cavabı 1-ə C, 2-yə Y, 3-ə isə D olmuş olacaq. Belə bir variant, 1-ə C, 2-yə Y, 3-ə də video deyir, bu link əmridir, bu hyperlink əmridir. Video deyirsə, bir de bu video piktoqramı var, bu video yer, online video, bunu yerləşdirəcəyik. 3-ə B uyğun olar. Bu link əmrinin yoldur, bu link vasitəsilə yerləşdirə bilərik. B variantı, bəli, video əmrinin qısa yoldur. 1-ə C, 2-yə Y, 3-ə B olmuş olacaq. Bu da A variantında elə var. Bu link əmrinin qısa yoldur. Digəri isə, demək, pixels əmrinin qısa yoldur. İndi mən Word-də də bunları göstərəcəm. Insert tabına daxil olduqda pixel əmrinin piktoqramı verilib, shape-dən fiqurları, ikondan piktoqramları əlavə eləyə bilərik, 3D təsvirləri əlavə eləyə bilərik, 3 ölçülü təsvirləri, smart art, ağıllı fiqurlar, chart diaqramlar, screenshot isə screenlər, arxa pəncərədə işləyən hansısa bir pəncərəni screen alıb bura yerləşdirə bilərik. Online videoları yerləşdirmək üçün bax bunlar nəzərdə tutulub, linki bura yapışdırırıq və ondan sonra həmin deməli video gəlib bura düşmüş olacaq. Mən dediyim isə link, hyperlink, yəni hiperəlaqə yerləşdirə bilərik. Videolara belə deyək, dolayısı yolundan keçid eləyə bilərik buradan da. Gəldiyi növbəti sual, 34-cü sual. Vərəqin adında hansı işarələrdən istifadə etmək olmaz? Bu sualın cavabı yəqin ki, hamı tərəfindən bəllidir, çünki çox asan bir sualdır. Mənim isə sualım sizlərə belədir. İş kitabının adında maksimum, iş kitabının adında maksimum neçə simvoldan istifadə etmək olar? İş kitabının adında maksimum neçə simvol olar? Görək bu suala kimlər cavab verəcək? Sualın cavabı isə, siz buna cavab yazınca mən deyim sizə. Deməli, burada olan işarələrdən hansını bölmə işarəsi verib ondan sonra sual böyükdür ki, böyükdür işarəsindən biz istifadə edə bilərik. Yəni, böyük-kiçikdir işarələrindən istifadə edə bilərik. Amma bax, bölmədir, ulduzdur, kvadrat mötərzədir və yaxud bunun əksidir, bax, budur, sual işarəsidir, slash işarələrdir. Bunlardan qətiyyən istifadə etmək mümkün deyil. Yəni, 7 dənə simvol var ki, biz onu fayl adında qətiyyən istifadə, daha doğrusu iş vərəqinin adında qətiyyən istifadə edə bilmərik. Baxın. Burada enter vursam, görsənəcək slash işarələrdir, böyükdür, sualdır, daha doğrusu bölmə işarəsi, ulduz işarəsi, kvadrat mötərzələri istifadə etmək olmaz. Bax, 31 yazan tələbələrimiz var. Mən ona görə elə diqqətli olun deyə bu sualı verirəm ki, sizə 31 yazanlar növbət dəfə səhv eləməsin. Mən sizə iş vərəqi demədim ki, mən sizə iş kitabı dedim. Yəni, iş kitabı nə adlanır bizdə? Book. O da faildir. Baxın, iş kitabı, book, fail üçü deyin anlayışdır. Və fail adında Windows'da neçədən simvol olardır? 255 dənə maksimum simvol olardır. Yəni, iş vərəqi nəzərdə tutub 31 yazanlar, biraz diqqətli olsunlar, imtihanda sizi çaşdıra bilər. Bax, bu formada. Gəldiyi 35-ci suala dairəvi diaqram verilmişdir. İndi sözün açığı çoxlu hamısını bir-bir yoxlamaq lazımdır. Mən sizə düzgün cavab üzərində də yoxlayacağım, deyəcəm sualın izahını. Bax, dairənin birinci xanası 25%-dir, ikinci xanası 12%-dir, üçüncü xanası 18%-dir, dördüncü xanası da 45%-dir. Görək bu variantlardan hansı uyğun gəlməkdədir?
Əvvəlcə gəlin belə bir şeyə baxaq. Hamısında 4 dənə xana var. C2, C5-də 4, D1, D4-də deməli 4 dənə, A1, hamısında 4 dənə xana var. Yəni dedim bəlkə hansısa birində 5 dənə xana olar. 5 dənə xana olsa 5 dənə faiz olardı da. Yəni buradan bir şey çıxmır. İndi gəlin bir dənə C variantındakı verilənləri yoxlayaq. Yəni B1-dən B4-ə qədər olanları təyin eləyək. Hələ diaqram lazım deyil. Deməli B1-də nə yazılıb? Deyir ki, sən 3-ü vurmalısan A2-nin qiymətinə. A2-nin qiyməti hazırda neçədir? Bax 20 yazılıb, düzdürmü bura? Onda mən 3-ü vururam, qarşısından da yazıram. 3 vurulsun 20. Deməli B1 xanasının qiyməti oldu 60. Gəldim B2 xanasına. B2 xanasında deyir ki, B1 çıxılsın, A1-i 2-yə bölməlisən sən. Bax B1-in qiymətini 60 tapdıq, düzdür? Qeyd eləyirəm, B1-in yerinə 60. Bura yazıram 60. A1-in qiyməti neçədir? Bax görürsüz burada 4-dür. 61-dən 4 çıxırsız eləyir 56. 56-nı da 2-yə böləndə nə qədər verir? 28 verir. Bu xananın da qiyməti oldu 28. Növbəti average. Average bilirsiniz ki, orta ədədin tapılmasıdır. B1 və B2-ni toplayıb ədədə ortasını tapırıq. 60 ilə 28-in cəmi kənardan yazıram. 60 üstə gəlir 28-in cəmini 2-yə bölürük. Çünki 2 dənə ədəddir yuxarıda. O da eləyir 88-i 2-yə böləndə 44. Burada götürüb yazdıq 44. Və ondan sonra deyir ki, sam B1, B3. Sam nə idi? Toplamaydı, düzdür mü? B1-dən B3-ə qədər olanları topla. Bax, yəni 60-dır, 28-i 44-dür. Bunların toplamı lazımdır. O da 88, üstünə də 44 gələndə 132 eləyir. Bax, bu funksiyanın qiyməti oldu 132. 132-dən çıxmaq lazımdır, A4-ün qiyməti. A4 neçədir burada? 40-dır, görürsünüz. 132-dən çıxıram 40-ı. Bu verir 92-ni. Üzərinə də A3-ün 2-yə bölünməsidir. A3 də 30-dur da bizdə. 30-u elə bir 2-yə böləcəyik. O da eləyir 15. İndi buradan yazıram 132-dən çıxırıq 40-ı. Üzərinə gəlirik 30/2, yəni 15-i. O zaman 132-dən 40 çıxanda 90, üzərinə 5 gələndə 107. Deməli bu xananın da qiyməti oldu 107. Buradan da yaza bilərik. Buradan yazaq 107 olmuş oldu. İndi məndə verilənlər nələrdir? Bax 60, 28, 44 və 132 olmuş oldu, düzdür? İndi mən bunları dairəvi diaqrama yığmalıyam. Gəlin belə eləyək. Heç yuxarıya baxmaya ehtiyac yoxdur, axırda baxarıq. Bunların toplam cəmi bizə 100% verməlidir də dairəvi diaqram quran zaman. Bax bunların toplam cəmi 100% verməlidir. Toplayaq indi. 60 28 44 bizə vermişdi, deməli, neçəni? Bu bizə vermişdi 132 yox, 107. Bir dənə bu 132-ni düzəldim. Deyirəm yanlış düşüb. Bura 107 idi. Bura 107. Bura qədər olanların cəmi bizə 132 vermişdi. 107 ilə də toplayanda eləyir 239. Bir də deyirəm, bu dairəvi diaqramı quranda 239 verdi. Yəni hamısı. Və neçə faiz təşkil edir 239? 100%. Yəni dairəvi diaqram tamdır deyə 100% təşkil edir. İndi mənə lazımdır əvvəlcə B1 xanasının qiyməti. 60 ədədi neçə faizdir bizdə? Qeyd edirəm, baxın buradan 239 100% isə 60 ədədi neçə faiz olmuş olacaq? X%. İndi gəlin bunu kalkulyatorda vuraq. Və belə görək, həqiqətən də yuxarıdakı o birinci yazılan dairəvi diaqramda yazılan ədədi verir. Deməli, mən 100-ü vururam, 100-ü vururam 60-a, bölürəm 239-a. Yəni, çarpaz 60-ı 100-ə, sonra da böləcəyik 239-a. Vurduq, 239-a böldük və bu bizə neçəni verdi? Bu bizə 25-i verdi. Görürsünüz, 25 tam onda neçə. Doğrudan da bax, burada yazılan birinci ədədimiz 25%-dir. Biz sizə dairəvi diaqramda saat əqrəbi istiqamətində qurulu verilənlər yazılır. Birinci ədədimiz 60 idi, 25%-ə bərabər oldu. Deməli, doğrudur. İkinci gəlir bizdə ədədimiz, deməli, 28. İndi gəlin belə eləyək. Bu dəfə elə bir mən tənasibi belə quracam. Yenə deyirəm, 239 100%-dirsə, o zaman 28 ədədi neçə faizə bərabər olmuş olacaq? Yəni 28-i 100-ə vurub 239-a böləcəyik. Oldu. 28-i 100-ə vuran deyilir 2800. Bu da bölünsün. Demək 239-a. Alsaq nə qədər olur? 11 tam onda 7. Yəni bunu da Excel avtomatik olaraq yuvarlaqlaşdırır. Gördüyünüz kimi 12% aldı bax bu hissədə. Bu da doğrudur. Bir növbət ədədimiz demək ki, bir növbət ədəd hansı idi bizdə? Növbət ədəd 44 idi. Bu dəfə də 44-ü ilə bir 100-ə vurub 239-a böləcəm. 44, x yazıram, 44-ü 100-ə vurub 239-a böləcəyik. Bunu da yazaq. Deməli, onda 4400 bölünsün 239. Baxın, bu da 18% oldu.
Deməli düzgündür. Burada gördüyünüz kimi 18 yazılıb. Avtomatik obisində də təbii ki 45% qalmış olacaq. 3-ün tapdıq deyə digəri də məcbur 45 qalmış olacaq. Gördüyünüz kimi belə bir dairəvi diaqram sualı model suallarda var idi. Əslində bu ilin qəbul imtahanının sualını da keçən dəfə izah edəndə gördünüz, orada da bir mühüm hissə var idi. Verilənlər saat əqrəbi istiqamətində yazılmalıdır. Saat əqrəbi də bilirsiniz bu formada hərəkət edir. Təbii ki bu sual İmtahandakı sualdan qat-qat asan çətin sualdı. İmtahanda düşən sual lap çətin sual idi. Verilənlər həddindən artıq çox idi. Bax, bu da belə oldu. Sizcə bu sualın səviyyəsi necədir? 10 üzərindən neçə verərsiniz bu sualın çətinlik səviyyəsinə? Amma imtahanda düşsə, tutaq ki deyirəm də, yəni imtahanda düşsə bu sual 10 üzərindən neçə verərsiniz çətinliyinə? Görək o bir suallar nələrdir? O bir sualları keçməzdən əvvəl bir dənə sizlərə xatırladım. Bilirsiniz ki, dünəndən artıq qeydiyyat başlanıldı. Və qeydiyyatı da biz haradan keçiririk? Əlbəttə ki, Dövlət İmtahan Mərkəzinin saytına daxil olursunuz. Sizə göstərim indi. Qeydiyyatdan yəqin ki, keçənlər də var aranızda artıq. Dövlət İmtahan Mərkəzinin saytına daxil oluruq. Magistratura bakalavrın elektron ərizəsinə vururuq. Ondan sonra isə magistraturaya qəbul imtahanının ikinci cəhdində iştirak etmək üçün, deməli, belə bir pəncərə açılır. Baxın, hazırda çox da belə yaxşı rəqəm 1111 nəfər qeydiyyatdan keçmiş olub. FIN kodunuzu və şəxsi FIN kodunuzu yazandan sonra parolunuzu qeyd edirsiniz və ondan da girirsiniz. Bir də əlbəttə balansınızı artırmaq lazımdır. Yer gəlmişkən gün ərzində çoxlu Instagrama yazanlar olur ki, müəllim, balansı necə artıraq? hesab.az saytına daxil olursunuz. hesab.az saytından sonra burada daxil olursunuz təhsil bölməsinə, təhsil bölməsindən isə Dövlət İmtahan Mərkəzinə daxil olursunuz və buradan elektron şəxsi kabinetin nömrəsi və yaxud sənədin təsdiq edən seriyanı yazırsınız və pulu ödəyirsiniz, ondan sonra isə elektron ərizənizi təsdiq edə bilərsiniz. Gəldik əfsanəvi suala. Müəllim, məntiqdən olacaq canlı yayım. Məntiqdən canlı yayım üçün hələ ki erkəndir. Çünki niyə? Mən istəyirəm sizlər məntiqi özünüz öyrənəsiniz, özünüz fikirləşəsiniz. Çünki imtahanda sizə heç bir müəllim məntiqdən kömək etməyəcək. Deyirlər, axı, ay müəllim, təkrar suallar düşür. Onlar nəyə? Zaten sual təkrar düşəndə o demək deyil ki, çətin suallar təkrar düşür. Yəni siz o sualların əksəriyyətini təkrar düşməsə belə imtahanda yaza bilərsiniz. Hə, indi şəkillərdən daha çox təkrarlar düşür məntiqdən. O sizə biraz kömək eləyə bilər. Amma yenə deyirəm, istənilən asan sual, çətin sual olsun. Təkrar da düşsə, siz onun dərhal variantları götürməyiniz hələ 100% doğru cavab verəcəyinə, yəni belə deyək, dəlalət etmir. Çünki siz onun sualın şərtini dəyişdirirlər. O qədər dəfələrlə olub, yəni sualın şərtini dəyişdirirlər, verirlər. Odur ki, yəni məntiqdən hələ ki vaxtınız var, işləyin. Bir həftə qalmış, bəlkə də nə bilim 10 gün qalmış falan ola bilsin ki, məntiqdən də canlı yayımlar etdim. Və yaxud da sizlərə həqiqətən də faydalı ola biləcək videoları, yəni hazırda məndə var, onları bəlkə paylaşdım. Amma ki, məntiqdən mənim burada sizə qeyri-aşkar operator sualını izah eləməyim, əlbəttə ki, və sizin də bunu əvvəlcədən işləməməyiniz sizə heç bir fayda qazandırmaz deyə düşünürəm. Yəni, ona görə məntiqdən canlı yayımları sözün açığı sevmirəm. Bir növ ürəyim darıxırdı ki, yəni bu tez bitsəydi, amma informatika ilə deyil, informatikada nələrsə hər dəfə öyrənirik. Mənim özüm də hətta elə olur ki, yəni nəsə yaddan çıxır və yaxud da yeni bir şeylər öyrənirəm. Həmçinin sizlər də belə deyə bir növ xatırlamış olursunuz. Gəldik 36-cı suala. Yeni slaydları əlavə etmək üçün hansı tabdan istifadə olunur? Yeni slaydları əlavə etməyin bir neçə yolu var idi. Tab olaraq soruşursa, bunun iki dənə növü var idi, yəni iki yerdən olurdu. Insert tabından əlavə eləyə bilirdik, slides qrupundan. Bir də home tabından əlavə eləyirdik, yenə slideslar, yəni slaydlar qrupundan. Bunlar da sizlərə göstərim. Arasında heç bir fərq yoxdur. Yəni hər ikisindən eyni əməliyyatları yerinə yetirmək olardı. Nəsə yazaq və bağlayaq. Açaq indi PowerPoint-i. Yenə deyirəm, deməli, Home tabındakı slaytlar qrupundan, bir də Insert tabındakı slaytlar qrupundan istifadə etmiş olaraq. Klaviaturadan da qısa yolu yeni slaydın əlavə olunmasının Ctrl-M düyməsidir. Yəni, üstünə vurub Ctrl-M-ə vursaq, gördüyünüz kimi yeni slaytlar,
əlavə etmiş olduq. Gəldi növbəti 37-ci suala. Bu da PowerPoint ait bir sualdır. Deyir, hansı fikir doğru deyil? Bir səhifədə ən çoxu 9 slayt çap etmək olar. Bu fikir tamamilə doğru fikirdir. Müxtəlif slaytlara müxtəlif sərlövhələr vermək olar. Bu da tamamilə düzgün fikirdir. Bak, demin görürsünüz, model sualındır bu. Ama qəbul imtahanında da bunu vermişdi. Yəni, açıq suallardan biri PowerPoint idi. Bu bəndi vermişdi. Müxtəlif slaytlara müxtəlif sərlövhələr vermək olur. Slayda seçilmiş obyektləri ayrıca çap etmək olar? Xeyr. Slaytları çap etmək olar, amma obyektləri çap etmək olmaz. Yəni bir dənə şəkli çap eləyim, elə bir şey yoxdur. Slaydı çap eləyə bilərsiniz. O zaman C variantı düzgün cavabımız oldu. Bu doğru fikir deyil. Slaytda şəkilləri animasiya effektləri animations tabından verilir. Bəli, obyektlərə animasiya effektləri animationsdan verilir. Slaytların nümayiş zamanı gizlədilməsi setup length qrupundan həyata keçirilir. Bəli, bu da tamamilə doğru fikirdir. Yəni ümumiyyətlə bizə doğru fikirlər lazım deyil. Yanlış fikir də C-dir. Cavab C olur. İndi sizlərə bir-bir bunları göstərəcəm. Sizlərin də yaddaşınıza yazılsın. Deməli biz daxil oluruq. Məsələn belə bir fail yoxdur. Başqa bir fail göstər. Eyb yox, fail ehtiyacımız yoxdur. Printə daxil olsaq, baxın bu hissədə maksimum görürsünüz 9 dənə vertikal formada biz slaytları çap eləyə bilərik. 9 dənə maksimum. 1, 2, 3, 4, 6, 9. Bir dəfə də belə bir sual səhv eləmirəmsə qəbul imtahanıcıyım, amma mənasız sualdır. Yəni ümumiyyətlə slaydı çap etmək niyə lazımdır? Və yaxud da bir vərəqdə filan qədər slayt çapa geçsin. Çox mənasız sualdır, amma hər halda. Yəni gördüyünüz kimi suallarda belə mənasız suallar. Növbəti müxtəlif slaytlara müxtəlif sərlövhələr vermək mümkündür. Bəli, insert tabına gəlib header footer-dan gördüyünüz kimi footer aşağı sərlövhəni verə bilərik və müxtəlif slaytlara. Hamısına istəyiriksə apply to all ayrı-ayrı verəndə apply-dan istifadə edirik. Apply-dır, apply-dır. Nəysə. Ondan sonra animasiyanı zaten bilirsiniz. Bir də deyir slaytların gizlənilməsi setup-dan həyata keçirilir. Bəli, slide show hissəsinə gəlib setup qrupundan həm hide slide eləyə bilərik, yalnız bir slaydı gizlədə bilərik. Başqa nə deyir bizə bir dənə? Deməli, heç nə. Slaytların nümayiş zamanı gizlədilməz. Hə, burada nə həyata keçirə bilərik? Hide slide vasitəsilə nə həyata keçirə bilərik? Bax belə. Gəldi bir növbətçinə. Uyğunluğu müəyyən edin. Cədvəlin sütunu. Cədvəlin sütunu əlbəttə ki, onun domenidir. Yəni, birə uyğundur, de. Bir və ya bir neçə atribut açar. Yəni, ona görə düzgün cavabımız ola bilər burada C. Amma nisbətin sxemi də atributların siyasıdır. Ona görə elə ki, saxlayaq. Nisbətdəki informasiya obyekti də mahiyyətdir. B. 1-ə D, 2-yə. 1-ə D, 3-ə B. Deməli, onda bir və ya bir neçə atribut, o zaman biz bunu açar götürə bilərik. Nisbətin sxemi ümumiyyətlə domenlərin sayıdır. Və yaxud da domenlərin sayı deməyək, belə deyək, nisbətin sxemi başlıqların adlarıdır bir-bir. Ad, ondan sonra soyad, atadır. Bax, bunlar sütun dedikdə, bəli, uyğundur. D, belə bir dənə variant var ki, buna uyğun. Cədvənin sütunu dedikdə, onun domeni adlandırılır. 2-yə uyğundur C, bir və ya bir neçə atribut, 3-ə də uyğundur B. Bax, belə. Atributların siyahısı bəlli, nisbətin sxemi desək daha düzgün olar. Bir və ya bir neçə atribut açar hissədir. Ümumiyyətlə, açar hissə bilirsiniz də, yəqin ki, unikal sahələrdir. Yəni, bir sətri digər sətirdən fərqləndirənlər açar sahələrdir. Məsələn, siz Dövlət İmtahan Mərkəzinin bazasına girəndə sizin fin kodunuz sizin açar sahənizdir. Çünki başqa heç kimdə təkrarlanmır. Açar sahə belə bir şeydir. 39-cu sual. Bu sual da siz tapın, rahat sualdır. 2008-ci ilin mart ayının birindən texniki baxışı bundan əvvəl olanları seçmək lazımdır. Və deyir, sayı neçə dənədir? Bu şərti düzgün oxuyaq. 2008-ci ildə mart ayının 3-cü ayı, yəni mart ayıdır. Mart ayının 3-dən, mart ayının daha doğrusu birindən əvvəlki tarixləri götürmək lazımdır texniki baxışı. Çünki böyükdür, bunu göstərir. Yəni, biz gerisini götürməliyik. İl olaraq geridə olanlar əlbəttə ki, götürüləcək. İl olaraq bax, 2007-ci il geridədir, götürüləcək. 2007 geridədir, götürüləcək. Burada da 2007 var, görürsünüz. İndi 2008-lər arasında da biz mart ayının birindən əvvəlki tarixi götürməliyik. Məsələn, bu may aydır. Yəni, bir nömrəlini götürməyəcəyik. 5-ci aydır. Bir nömrəli getdi. Aprel aydır 4-ü. Bunu da götürməyəcəyik. Fikir verin, bu yanvar ayının 14-üdür. Bunu götürəcəyik. Həqiqətən də uyğundur. İşarəliyim, bunu da götürdük. Növbəti mart ayı da 31-idir. Bizə mart ayının birindən əvvəlki tarixlər lazımdır. Altını da sildik. Ondan sonra isə bu da 8, amma iyun ayıdır, 6-cı aydır. Ona görə biz götürmürük.
Deməli, bax bu tarixdən əvvəlki tarixlər oldu ikinci sətir, ondan sonra oldu dördüncü sətir, beşinci sətir və yedinci sətir. Dörd dənə yazı ödəmiş oldu Y variantı. Yazı da nə deməkdir? Sətir deməkdir. Kartej deyil, həm də yazı. Bax belə. Gəldi 40-cı suala. Tələbələrin, xüsusilə bu açıq sual kimi düşsə, bir xeyli tələbə məncə bunu yanlış yaza bilər. Çünki sonuncu dərs olduğu üçün biraz tələbələr bunu yaxşı öyrənmirlər. İndi mən sizə deyəcəm, yaddaşınızda da qalacaq. Web səhifədə saxlanılan fəalin ünvanının yazışı formasını ifadə edən rəqəmlər ardıcıllığını müəyyən edin. İndi mən magistrol.com saytına girəcəm. Deməli, magistrol.com saytına girdik. Orada hər hansısa bir tutaq ki, səhifəyə daxil olaq. Və mən bunu kopyalayıram. Baxın. Aldım bunun kopyasını. İndi mən bunun üstündə elə sizləri izah edeyim. Bax, yaxınlaşdırıram biraz. Pəncərəni bir balaca yaxınlaşdıra bilsəm, çox əl olacaq. Aha. Bax, burada yazılıb birinci HTTPS. Görürsünüz. HTTP də yazılar, HTTPS də yazıla bilər. Fərqi yoxdur. Bu protokol deməkdir. Birinci yazılan protokoldur. Ondan sonra qoşa nöqtə qoyub iki dənə slash işarəsi yazıb www yazıb, düzdürmü? Bu internet xidmətinin adıdır. Yəni www World Wide Web xidməti. Magistrol.com artıq burada serverin adıdır. Oldu. İndi desək ki, server hansıdır? Server burada magistrol.com-da gedə bilər. Əgər sizə server həm də domen desə, onda magistrolu götürəcəyik biz server kimi. Bax, bu magistrolu server kimi. Com-u isə biz domen kimi götürəcəyik. Bəs 2020 nədir? 2020 magistrol.com saytında belə bir qovluq, dırnaq içində qovluq deyirəm, bölmə yaratmışıq. Həmin o 2020-nin içərisində 09 adlanan bölmə var. 09 adlanan bölmənin içərisində, qovluğun içərisində magistr kitabları pdf.html səhifəsi var oldu. Bax, bu formada biz yadda saxlamalıyıq. Bir də deyirəm, ardıcıllıq belə oldu. Protokol, internet xidmətinin adı. Çox vaxt internet xidmətini vermirik. Protokol, server adı, domen adı, faylin saxlanıldığı qovluqlar, ən axırda da faylin özün adı gəlmiş olur. İndi gəlin, baxaq, görək, belə bir ardıcıllığı necə təyin eləyə bilərik buradan. Deməli, nə dedik? Birinci protokol adı gəlməlidir. 3 nömrəli gəlməlidir. 3 yazdıq. Domenin adı, serverin adı, serverin adı gəlməlidir. Əgər burada internet xidmətinin adı yoxdursa, serverin adı gəlir. Yəni, 2-ni yazırıq. Serverin adından sonra domen adı, yəni .com gəlirdi. 3, 2, 1. Ondan sonra gəlir burada web səhifəni saxlayan faylin adı. Faylin adı yox, əvvəlcə qovluqların adı gəlir. Yəni, buna uyğundur 5. Ən axırda da web səhifəni saxlayan faylin adı gəlir, bəli, 4. Doğru cavabımız 3, 2, 1, 5, 4 olmuş olacaq. Yəni, eynən Windows-dakı kimi qovluqlar gəlir, axırda fayl gəlir. O zaman belə bir variantlar da var. Belə deyəsən, A variantında var. 3, 2, 1, 5, 4 sualın düzgün cavabı olmuş olacaq. Bax belə. Yəni, mütləq bu sualı qeyd edin özünüzdə. Çünki bu sual düşsə, çətin suallar kateqoriyasına aid olar. Ona görə bunu mütləq yadınıza saxlayın, işarəliyin. Sonra mütləq İmtihana yaxın xatırlayarsınız. Gəldik açıq suallara. Ay, maşallah, say sistemindən suala bax. 6 dənə mülahizədən seçməliyik biz. Biraz vaxtımızı alacaq, amma eyb yox, canımız sağ olsun. 123 onluq ədədinin ikilik yazışında birlərin sayı 6-ya bərabərdir. İndi biz bunu necə eləyə bilərik? Əslində, bunun bir neçə növü var. Yəni, həll eləməyin. Standart halda biz 123-ü 2-yə bölərik. Və taparıq görərik nə qədərdir. Yəni, 123-ü 2-yə böləndə bu bizə verəcək 61, çıxacaq 122-ni, qalıqda qalacaq 1, 61-i böləcəm 2-yə, qalıqda 1, qismətdə 30, 30-u böləcəm 2-yə, 0, burada 15 qalır. 15-dən də sonra bilirsiniz ki, 4 dənə 1 var. Yəni, 15F 4 dənə 1 deməkdir. Belə də yaza bilərəm, yəni onu deməsəm də olar. Qalıqda 2-yə böləndə 1 qalır, burada 7 qalır. 7-ni 2-yə böləndə burada qalır 3, burada qalır 1. 3-ü də 2-yə böləndə 1, 1. İndi bax, 123 ədədini ikilik sayı sistemə çevirdim. 4 dənə 1 gəlib, 4 dənə 1. Ondan sonra 1 dənə 0, 2 dənə də 1 gəlib. Doğrudan da 6 dənə 1 var, görürsünüz bu hissədə. Ona görə biz 1 nömrəlini düzgün kimi götürəcəyik. Yəni, həqiqətən də 123 onluq ədədinin ikili yazılışında birlərin sayı 6-ya bərabərdir. Bu fikir doğrudur. Başqa nə cür eləyə bilərdik biz? Başqa belə eləyə bilərdik. 123 ədədi, deməli, 64, üstə gəl, 32, elədi 96, üstə gəl, 16, elədi
112 üstəgəl 8 120 üstəgəl 2 üstəgəl 1 kimi yaza bilərdik. Oldu. 1 2 3 4 5 6 dənə burada 2 üstü qüvvət var, düzdür? O zaman 6 dənə bizdə bir görək hələ verir 123 yoxsa deməli 1 dənə 64 32 96 16 gələndə 112 üstünə 8 üstünə 2 düzdür. 6 dənə burada 2 üst ifadə var, 6 dənə də demək 1 var. Ən sadəsi də bax budur. Yəni bölməmişdən də 2 üst ifadələrin cəmi formasında yazıb birlərin sayı tapa bilərdiniz. Hər halda tapdıq. Hər iki yolla dedik ki, 6 dənə 1 var. Gəldik o birisi bəndə. 16-lıq sayı sistemində ən böyük iki rəqəmli ədəd FF-dir. Bu fikir də tamamilə doğrudur. Həqiqətən də 16-lıq sayı sistemində ən böyük iki rəqəmli ədəd FF-dir. Yəni bunu işarələyirik, da doğrudur. Saniyə. Üstünə gəlsin. Ay. Bir saniyə gəlsin özünə bu. İkincisini də götürdük, üçüncü. 16-lıq sayı sistemində ən kiçik 2 rəqəmli ədəd 1A 16-dır, xeyr. Ona istənilən sayı sisteminin ən kiçik 2 rəqəmli ədədi 1 0-dır. Oldu. Yəni 10-luqda da belədir, 2-likdə də belədir, 16-lıqda da. Yəni bu yanlışdır. 1-6 deyil, 1 0-dır. 2-lik sayı sisteminin ən kiçik 3 rəqəmli ədədi 1-1-1-dir, xeyr. Əksinə, 2-lik sayı sisteminin ən böyük 3 rəqəmli ədədi 1-1-1-dir. Ən kiçik 3 rəqəmli ədədi isə 1-0-0-dır. Yəni bu da yanlış oldu. 2-lik sayı sisteminin ən kiçik 3 rəqəmli ədədi ilə 2-lik sayı sisteminin ən kiçik 3 rəqəmli ədədi dedim ki, burada 1-0-0-dır. İndeksinə yazıram 2-lik. Deyir 16-lıq sayı sisteminin ən böyük 2 rəqəmli ədədi, yəni 16-lığın da ən böyük 2 rəqəmli ədədi qeyd elədik ki, FF-dir. Deyir bunların cəmi 259 onluq ədədidir. Gəlin ikisini də onluğa çevirib toplayaq. Deməli bunu onluğa çevirsəm 0 1 2 yazıram. 1 vuraq 2 üstü 2. Onluqdakı qiyməti 4-dür. FF-in də qiyməti 255-dir. Yəni 1 15 vurulsun 16 üstü 0 üstə gəl 15 vurulsun 16 üstü 1. Bax belə 15 vuraq 16 üstü 1 üstə gəl 15 vuraq 16 üstü 0. Yəni 255-dir. Doğrudan da bunların cəmi 259 verir. Odur ki 5-ci düzgün oldu. Həqiqətən də belədir. 64 ədədinin 10-luq ədədinin 2-lik yazışında sıfırların sayı 7-yə bərabərdir. Yanlışdır. 64 2 üstü 6 olduğu üçün bunu 2-likdəki yazışında 1 dənə 1 var, 6 dənə də 0 var. Yəni 2-nin qüvvətindəki rəqəm 2-lik sayı sistemindəki sıfırların sayıdır. O zaman deyirik ki, burada 7 dənə 0 yoxdur, 6 dənə 0 var. Bu sualın da düzgün cavabı olacaq 1, 2 və 5. Bax, belə bir sual sayı sistemlərindən var. Belə, bunu da tapdıq. Son suallarımıza keçirik artıq. Bu bizim 41-ci sualımız idi. 1, 2, 4 dənə cəmisi sualımız qalıb. Gəldik bir növbəti sualımıza. A4 xanasındakı düstur icra olunduqdan sonra nəticə necə olmuş olacaq? Birinci baxırıq ki, A4 xanasında power, qüvvət verilib. Deməli, bu ifadənin üstündə A3-ün qiymətini yazacaq. Odur ki, bunların hər birini hesablayaq. Əvvəlcə hesablayıram A3-ün qiyməti. A3-də nə yazılıb? Min yazılıb. Yəni, minimumu tapacaq bu diapazonda. B1, B3 diapazonunda. Gəlin, B1, B3 diapazonu mən ayrım sizlər üçün. Bax, bu diapazonda min, ən kiçik ədədi tapacaq minimumu. Bu da əlbəttə ki, 6 yox, 9 rəqəmidir. Çünki 6 dırnaqda yazılıb. Biz onu rəqəm kimi görməyəcəyik. Ədəd tipik məlumat deyil. 9-u götürəcəyik. Bura qeyd edirəm buna görə. Bunun nəticəsi oldu. 9. Sıxıram len A1-i. Len nə idi? Simvolların sayını tapırdı xanada. Xananın uzunluğunu tapırdı. Simvolların sayı. A1 xanasında yazılıb zəfər sözü. Zəfər sözündə də 1, 2, 3, 4, 5 dənə burada simvol var. Deməli, len A1-in nəticəsi də oldu 5. O zaman 9-dan 5-i çıxırıq, tapırıq ki 4. A3 xanasının qiyməti oldu 4. Burada qeyd edirəm, qüvvət olacaq 4. Count B1, C3. Gəlin görək indi, burada nə çıxacaq? Count nə idi? Count ədəd tipli məlumatları sayırdı. Ədəd tipli məlumatları sayırdı. B1, C3 diapazonunda buradır. Neçədən ədəd tipli məlumat var? Bax, bu 9-dur 1, 12-dir 2, 8, 3, bir də buradakıdır 4. 4 dənə ədəd tipli məlumat var. Deməli, bunun da nəticəsi oldu 4. Belə çıxır ki, 4-ün üstü 4. O da eləyir bizdə 256. Yəni, 4-ü 4 dəfə özünə vururuq. 256 eləmiş olacaq. Bu da açıq suallardan biri.
Gəldik bir növbət suala. 43-cü sual. Ekranın 512 vurulsun 384 rejimində 8 kadr saniyə sürətə malik 16 saniyəlik video failin həcmi 6 MB olarsa, bu video informasiyanın neçə rəng çalarından ibarət olduğunu tapın. Deməli videonun həcmi necə hesablanır? Videonun həcmi ekran rejimində, yəni bu formada olan piksellərinin sayının piksellərə vurulması qeyd edirəm. Piksellərin sayının bir-birinə vurulması. Ondan sonra burada bir pikselin yaddaşda tutduğu yer bit. Ondan sonra bunu vuracaqsınız. Bir saniyədə olan kadr sayı, yazıram bura kadr sayı, vurulsun videonun müddəti, yəni saniyə. Başqa nəsə qaldı? Yox, başqa heç nə qalmadı. Vəsə, piksel vurulsun, bir pikselin yaddaşda tutduğu yer bit. Belə deyək də, bura qədər olan zaten qrafik təsvirin həcmidir. Şəkilləri belə hesablayırdıq biz. Videoda əlavə olaraq nə var? Saniyə, yəni videonun müddəti olur, bir də kadr sayı olur. Bir saniyədə neçə dənə biz kadr görürük və yaxud da belə deyək, bir saniyədə neçə dənə kadr FPS o görürük. İndi buradan da bərabər eləyirik bunu yaddaş tutumuna və yaxud failin həcminə. Bax, burada verilənlərdə nələr var? Piksel sayıları var. 512, yəni 209-du piksel sayı. Vurulsun 384. İndi 384-də mən belə yaza bilərəm. 200-dü 8 vurulsun 1.5 kimi yaza bilərik. 384 256 vuraq 1.5-dir. Yəni belə yaza bilərəm. 200-dü 8 vurulsun 1.5. Vurulsun bitin sayını bilmirəm. Düzdür? Bura bir yazıram X bit. Kadr sayı 1 saniyədə 8-dir. Vururam 8-ə və videonun da saniyəsi 16 saniyədir. Bərabər eləyirəm bunu 6 MB-a. 6 MB-a. İndi deyərsiniz, müəllim, bəs bura bitdi, bura megabayt-dır. Onda mən də sizə belə bir təklif eləyirəm. Biz gəlin 6-nı megabaytdan bitə çevirək. Yəni 6-nı vuraq 2^23-ə. Oldu. Megabaytdan bitə çevirəndə 2^23-ə vururuq. 6 vurulsun 2^23 qalmış oldu. Onda belə eləyək də. Gəlin bu 8-dən 16-nı 2^ ifadə kimi yazaq. Qeyd eləyirəm bax buradan 2^9 vurulsun 2^8 vurulsun 1.5 vurulsun 8 2^3-dü. Vurulsun 16, 2^4-dür. Və vurulsun x bit bərabər 2^23-ə. 9, 8, deməli neçə eləyir? 10. 6 da var, hə burada. Onu da yaddan çıxartmayaq. Deməli 2^9, 2^8, 2^17 eləyir. Buradan da götürüb 2^3, 2^4-ə vurduqda bunlar da eləyir. Deməli 2^24. 2^24 vurulsun 1.5, vurulsun x bərabər 2^23 vuraq 6-ya. Aydın məsələdə burada 23-lə, bax buradakı 23-lə 2^24 ixtisar edəndə qalır 2^1, yəni 2 qalır özü. Buradakı 2 vurulsun 1.5 3, 6-nı 3-ə böləndə x-in qiyməti 2 çıxır. Baxın, x-in qiymətini 2 tapmış olduq. Amma sualın cavabı 2 deyil. Bir dənə burasına diqqət yetirin. Biz x-a nə demişdik? X bitlərin sayıdır, düzdür? İndi bizə deyir ki, neçə rəng çaları var? Bizim də düsturumuz belə idi. Əgər 2^ n rəng çaları var idisa, rəng çaları N orada bir pikselin yaddaşda tutduğu bit idi. N bitdi. İndi bizim tapdığımız 2 də bitdi. Bizə də deyir rəng çalarını tap. Onda mən bu 2-ni gətirirəm 2-nin qüvvətinə. Yəni 2 tapdığımız N-dir. N bitdi. Onda 2^2 də 4 rəng çalarından ibarətdir bu video. Və yaxud videonun pikselləri və təsvirlərinin neçə pikseldən ibarət olması. Müxtəlif rəng çalarından ibarət olması 4 rəng çalarından. Bax belə. Yəqin ki, video failin həcmini hesablamaq çox da qarşınıza çıxmır. Amma bəli, bu sual üzərindən elə hər şeyi öyrənmiş oldunuz. Və son iki sualımızı onlara da keçirik. Bununla da yekunlaşdırmış oluruq. Son iki suala keçməzdən əvvəl sizlərdən gələn suallara cavablayacağım. Ona görə 1-2 dəqiqə fasilə verə bilərik. Sizlərdən gələnləri oxuyacağım. Sonra onları izah edib yekunlaşdıracağıq.
İmtahana yeni belə düşəcək demək, belə deyək, əvvəlcədən dəqiq demək mümkün deyil. Amma hər halda bu dediklərimizdən də nələrsə düşəcək. Yəni hamısının birə-bir təkrar düşmə ihtimalı təbii ki çox ağla batan deyil, amma mütləq ki nələrsə düşəcək. Yəni 25 sualdan bu qədər şey deyirik, yollardan nələrsə düşər. 43 balla harasa düşmək olar? Əlbəttə ki, 43 bal çox aşağı baldır. Heç ümumiyyətlə əksər ixtisasın keçid balı deyil. Başqa da sual hələ ki qarşıma çıxmadı. Ola bilər bəzi canlıyam, gecikir məndə. Sualları gec görürəm. Oxusam sizlərə cavab verirəm. Gəlin o bir suallara. 44-cü suala. Doğru mülahizələri seçin. RAM müvəqqəti yaddaş qurğusudur. Bəli, bu fikir doğru fikirdir. Aktiv verilənləri özünüzdə saxlayan qurğudur. RAM müvəqqəti yaddaş qurğusudur. Düzgün cavab 1. Plotter böyük ölçülü qrafik informasiyanı kompüterə daxil edir. Xeyr, plotter çap edən qurğudur. Yəni ona görə biz ikini də silirik, yanlışdır. Kmus vəxt tarixi yadda saxlayır, yəni 3 düzgündür. İnformasiya əməli yaddaş qurğusunda emal edilir. İnformasiya əməli yaddaş qurğusunda emal edilir demək, əməli yaddaş qurğusunda əslində saxlanılır. Yəni ona görə əməli yaddaş qurğusunda emal edilir demək yanlışdır. İnformasiya prosesorda emal edilir və ya register yaddaşda emal edilir. Yəni 4 nömrəlini götürmürük. Siçan çıxış qurğusudur. Siçan çıxış yox, daxil etmə qurğusudur. Ona görə bunu da silirik. Yəni mouse daxil etmə qurğusudur. Xarici yaddaş informasiyanı uzun müddət yadda saxlamaq üçün istifadə olunur. Bəli, sualın düzgün cavabı həm də 6 olmuş olacaq. 1, 3, 6-nı işarə eləmiş olduq. Bax belə, açıq sual da buydu. 51 ballı MBA nəsə etmək olar? Ola bilər, dövlət universitetlərində çox da belə deyək şansınız keçən ilə görə olmasa da, çox az olsa da özəl universitetlərdə etmək olar. 60 balla texnik universitetinə MBA-ya bəli daxil olmaq olar. Və son 45-ci suala gəldik. Deyir bu genişlənmələrə uyğunlaşdırın. Uyğunlaşdıraq biz də. PSD nədir? PSD Adobe Photoshop proqramında yaratdığımız faylların genişlənməsidir. Ona görə 1-ə uyğundur. Photoshop yazılan B-dir. Bunu uyğunlaşdırdıq B. Ondan sonra GIF yazılıb bizdə. GIF nə idi? Animasiyalı təsvir idi. Və burada yazılanlardan ancaq bunu görürəm. Özdə raster redaktoru idi da, düzdür bu. Burada yazılanlardan var ki, 64, 128, 256 rəng salarına dək azaldılmasına imkan verir GIF. Yəni C variantı doğru cavabdır. Bəli, buna imkan verir. Və CDR də, deməli CDR də CorelDRAW-da yaratdığımız faylların genişlənməsidir. Bu da vektor qrafik təsvirlərin saxlanmasında istifadə olunur. Bəli, həqiqətən də CorelDRAW proqramı vektor qrafik təsvirləri yaratmaq üçündür. Ona görə də 3-ə də uyğunlaşdırırıq A-nı. Qalanları fraktal təsvirlərin saxlanmasında istifadə olunan modelin həndəsi proyeksiyasını qurmaq imkan verən bunlar isə yoxdur. Yəni 3 ölçülü və fraktal təsvirlərin genişlənməsini ümumiyyətlə biz öyrənmirik. Demək ki, burada da oldu 1-ə B, 2-yə C, 3-ə A. Bax, bu da oldu model sualların izahı. İmtahana az qalıb, yenə deyirəm, təxminən bir 30 gün qalıb. Bu müddət ərzində nə edə bilərsiniz? Bax, bizim Magistro Tədris Mərkəzinin informatik kitabı var. Həmin o kitabda, yəqin ki, əksəriyyətinizdə var. Həmin kitabda olan testləri təkrar-təkrar işləyin. Bilmədiyiniz bir şeyləri öyrənməyə çalışın. Xüsusilə əvvəlcədən bazaları olanlar. Həm təkrar eləyin, həm də yeni şeyləri öyrənməyə çalışın informatikadan. Əmin olun ki, bu dəfə əgər bu 30 günü yaxşı dəyərləndirsəz, birinci imtahandakı nəticənizdən daha yaxşı nəticə göstərə biləcəksiniz. Çünki müəyyən bazanızda var, stres də biraz aşağı olacaq və nəticə göstərəcəksiniz. 57,5 balla İdman Akademiyasına qəbul olmaq olar. Sözün açığı keçən il İdman Akademiyasının balı bilmirəm nə qədər oldu. Amma hər halda yəni məncə 57 bal çox da az bal deyil o ixtisas üçün. Yəni orada da səhv eləmirəmsə 2-3 dənə ixtisas olmalıdır. Hər zaman belə testlərin izahını vermək üçün təbii ki, biraz enerji lazımdır. Dərslərə qoşulub, Magistral Tədris Mərkəzinin dərslərinə. Bunlardan da əlavə testləri işləyə bilərsiniz. Biraz da reklama keçim. Bilirsiniz ki, son bir ayda sürət qrupları yaradılıb. Həmin sürət qruplarında, sınaq qruplarında biz 2000
2300-2400'dən artıq sualın izahını təqdim edirik. Həm məntiqdən, həm də informatikadan suallar olur. Yalnız sınaq qruplarda, o qruplarda dərs izahları olmur. Sınaqlar, qəbul imtihana düşmüş suallar, demin keçirdiyi sınaqlar, onların izahları olur. Əslində, bazası olan tələbələr üçün çox mükəmməl bir, belə deyək, təşkilat olacaq. Xüsusilə onlayn hazırlaşmaq istəyənlər üçün daha yaxşıdır təşkilat qruplar. Canlılar yükləniləcəkmi? Bu canlı yaddaşda qalacaq bəli. Jurnalda eyni ixtisas adları iki dəfə verilib. Ola bilsin ki, biri Azərbaycan sektorunda təhsil alanlar üçündür keçid balı, digəri isə rus dilində təhsil alanlar. Yəni, rus sektoru və Azərbaycan sektorunu adətən alt-alta yazırlar. Birinci Azərbaycan sektoru olur, ikinci rus sektoru. Ən böyük problem odur ki, tələbələr elə bilir ki, rus sektorunun balını götürüb gətirdilər ki, müəllim aşağıdır. Sonradan məlum olur ki, əlbəttə o rus sektorudur. Yəni onların balı aşağı olur. Çox az adam iştirak edir orada. Hələ də qeydiyyat davam edir, bəli. Magistrat Tədris Mərkəzinin nömrəsinə yazıb keçə bilərsiniz qeydiyyatdan. Pulsuza düşmə şansın varmı? Ola bilər. Keçən il 64 olubsa, bu il ballar düşəcəyə gözlənilir elə ki, düşmə şansınız var. Az deyil yəni. 55 balla iqtisadi və İdarə etmə ixtisaslarına düşmək olar. Dövlət universitetlərində yox, amma özəl universitetlərdə, əgər MBA-nı demirsinizsə, bu balından düşmək olar. İxtisas seçim barəsində də danışacağıq. Yəni, imtihan bitdikdən sonra bir xeyli vaxtımız olacaq. İxtisas seçim barəsində də danışacağıq. Mən də mümkün qədər sizlərə köməklik etməyə çalışacağım. ...55 balla da rayon universitetlərinin MBA-sına düşmək olar əlbəttə ki. Ödəniş sınaq qrupları olduğu üçün sadəcə onlayn qruplarda 60 az yeni təyin olunub. Yenə deyirəm, kursun əlaqə nömrəsinə yazıb, 3 fənn üçün bir yerdə 60 az yeni təyin olunub. Yazıb, qeydiyyatdan keçə bilərsiniz. Başqa da hələ ki, bir sual görmədim. Odur ki, yenə canlı yayımlarımız olacaq. İzləmədə qalın, özünüzü də mütləq dərs oxuyun. Son 30 günü çox yaxşı dəyərləndirin. Bir də görəcəksiniz ki, canlıya başlayıram deyirəm ki, imtihana son bir həftə qalıb, 7 gün qalıb. Odur ki, hələ ki, vaxtınız var, oxuyun. Sizə lazım olan informasiyaları bu müddət ərzində öyrənib, sizə lazım olan potensialınızın belə deyək də ən yüksəyini çıxmağa çalışın. Yəni, kimsə əgər özünə həqiqətən də 90 plus üzərində hiss edirsə, ona görə çalışsın. Kimsə əgər 60 bal lazımdırsa, yəni ona uyğun bir şeylər eləsin və nəticəsini də yəqin ki, alacaq. Bugünlük canlı yayımız bu qədər. Növbəti canlı yayımlarda görüşərik. Hər birinizə uğurlar.